Və nəticədə mənə məsəl üçün bildirir ki, mənə tutaq ki, malların satışı ilə bağlı bir qaymə təqdim edir. Və mən ona həmin o qayməni yazıb göndərirəm, amma faktiki olaraq ona heç bir mal təqdim etmirəm. Yəni o xərc göstərsin deyə mən ona yalandan qaymə yazıram. Və ya aramızda yalandan müqavilə bağlayırıq, uydurma əqd. Buna uydurma əqd deyilir. Bax, bu əmtəhsis əməliyyatı sayılır. Bu da vergi ödəyicilərinin, belə deyək, bilərəkdən etdiyi əməliyyatdır. Və bu halda vergi ödəyicisi riskli kateqoriyaya aid edilir. İndi vergi ödəyicilərinin bilərəkdən etdiyi əməliyyata aid misal çəkdik. Gəlin keçək, vergi ödəyicilərinin səhvi ucbatından yaranan əmtəhsis əməliyyata ki, məsələn, burada vergi ödəyicisi diqqətsizlik edir və nəticədə bu əmtəhsis əməliyyata gətirib çıxarır. Bu, məsəl üçün, deyək ki, mən topdan ticarətlə məşğulum. Yəni, malları vergi ödəyicilərinə təqdim edirəm. Mən malı istehsalçıdan alıram və Gündüz bəyə, məsəl üçün, vergi ödəyicisinə təqdim edirəm. Amma təbii ki, mənim hələ ki hesabımda o qədər bir vəsait yoxdur ki, mən o malı gedim istehsalçıdan alım və gətirim Gündüz bəyə təqdim edirəm. O qədər bir vəsaitim yoxdur. Və mən Gündüz bəydən avans istəyirəm. Deyirəm ki, mənə avans göndər. Mən həmin o avansın hesabına gedim heç olmasa istehsalçıdan malı alım və gətirim sənə təqdim edeyim. Amma o da mənə deyir ki, məsələn, bizim şirkət avans ödəmir. Yəni, avans ödəmir. Sən mənə satış qayməsi yaz, məsəl üçün. Yəni, olubdur bu praktikada baş verən bir haldır. Sən mənə malın satışı ilə bağlı konkret qaymə yaz, mən sənə elə pulu götürüm, sən də o malı al, gətir mənə təqdim elə. Biz belə razılaşdıq. Mən ona satış qayməsi yazdım. Tutaq ki, bugün, yanvar ayının 20-sində satış qayməsini yazdım, o mənə 20.000 pul götürməsi elədi. Amma mən həmin malı yanvar ayının 22-sində tutaq ki, istehsalçıdan aldım. Sabahların vergi yoxlaması tədbirlərində mənim tutaq ki, yanvar yoxlamam həyata keçirilərsə, yanvar ayının 20-sində mənim